Ölkəmizdə bir çox yeməklərə qatılan və az qala ət qədər faydalı olan quyruq yağının bu maraqlı faydasını eşidəndə təəccüblənəcəksiniz. Quyruq yağı heyvan mənşəli yağlar arasında ən sağlamıdır. Qədim dövrlərdən bəri istifadə edilən quyruq yağı yeməklərə dad qatmaqla yanaşı, sağlamlıq üçün də xeyirlidir. Qoyunların quyruq nahiyəsində olan yağ toxuması olan quyruq yağı vazelinlə qarışdırıldıqda dərini nəmləndirir və xarici təsirlərdən qoruyur. Bəs quyruq yağı və vazelin qarışımını necə hazırlamaq olar? Bir qabda quyruq yağını əridin. Biraz vazelin əlavə edin. Qarışığı yaxşıca qarışdırın. Qarışığın üzərinə pambıq parça və ya dəsmal çəkin. Qarışığı masaj edərək dərinizə çəkin. 15-20 dəqiqə gözləyin. Dərinizi yuyun. Quyruq yağı vazelin qarışığı dərinizi həm nəmləndirəcək, həm də bərpa edəcək. Həftədə 2 dəfə çəkə bilərsiniz. Quyruq yağı qarışığı oynaqlar üçün də faydalıdır.